Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 3 nömrəli məktəbin qarşısında 199 nömrəli avtobusun dayanacağından 3 dəqiqəlik məsafədə yerləşən kürsülü, qoşa daşla tikilmiş, kupçalı, əla təmirli bir həyət evi çəkib sizə təqdim edirik. Evimizin fasad görünüşüdür. Kürsülüdür, dörd bir tərəfi qoşa daşla tikilib, tam təmirlidir. İsitmə sistemi kombidir, kombin aparatı, radiatorları, mətbəx mebeli yığılıb, təmir əladır. Bu hissələrdə döşəmə istipoldan ibarətdir. Mətbəx mebelini görürsünüz. Qiymət çox əla bir qiymətdir. Videonun sonunda qiyməti qeyd edəcəm. Daxil olduqda sol tərəfdə burada bizim bir yataq otağımız, təmirini görürsünüz. Qəşəng səliqəli təmir olunub. Qonaq otağı. Yerləşmə yeri çox əla bir yerdir. Buradan 3 nömrəli məktəbə çox yaxın bir məsafədə. 199 nömrəli avtobusun dayanacağından cəmi 3 dəqiqəlik məsafədə yerləşir. Sanuzelimizdir və ikinci yataq otağımızdır. Gördüyünüz bu evin satış qiyməti 82 min manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, yenə də bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.